Azərbaycan Respublikası Ədliya Nazirliyinin əməkdaşlarına ali xüsusi rütbələr verilib. Bu barədə prezident İlham Əliyev Sərəncam imzalayıb. sərəncamı imzalayıb. Sərəncamə əsasən Azərbaycan Respublikası Ədliya Nazirinin müavini, penitensiar xidmətin rəisi Mirsaleh Miradəloğlu Seyidova Ədliya General Mayoru ali xüsusi rütbəsi verilib. Azərbaycan Respublikası Ədliya Nazirliyinin Strategiya Planlaşdırma və Monitorinq Baş İdarəsinin rəisi Cavid Ənvəroğlu Hüseynova 3-cü dərəcəli Dövlət Ədliya Məshaviri ali xüsusi rütbəsi verilib.